Aprelin 28-də Amerika Birleşmiş Ştatları Dövlət Katibi Anthony Blinken Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevə telefonla zəng edib. Dövlət Katibi Azərbaycan-Amerika Birleşmiş Ştatları iki tərəfli münasibətlərinin inkişafına toxunaraq əlaqələrin daha da möhkəmləndirilməsinin önəmini bildirib. Enerji təhlükəsizliyi, regional təhlükəsizliyi sahələrində əməkdaşlığın əhəmiyyətini vurğulayıb. O, Azərbaycanın Əfqanistanda sülh məramlı missiyada iştirakını yüksək qiymətləndirdiklərini bildirib. İlham Əliyev də Azərbaycan-Amerika Birləşmiş Ştatları əlaqələrinin zəngin tarixə malik olduğunu qeyd edib. Söhbət zamanı Ermənistan-Azərbaycan müharibəsindən sonraki vəziyyətlə bağlı fikir mübadiləsi aparılıb. Prezident İlham Əliyev bu məsələ ilə bağlı Azərbaycanın mövqeyini çatdırıb. Azərbaycan Prezidenti eyni zamanda bu günlərdə Amerika Birleşmiş Ştatları Prezidentinin dırnaqarası erməni soyqırımı ilə bağlı bəyanatı ilə əlaqədar qeyd edib ki, Türkiyə Azərbaycanın yaxın dostu və müttəfiqidir. Post-müharibə dövründə bölgəmizdə çox önəmli və müsbət rol oynayır və Amerika Birleşmiş Ştatları Prezidentinin bu açıqlaması Azərbaycan rəhbərliyi və ictimaiyyəti tərəfindən narahatlıqla qarşılanıb.